Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Salyanda qəbirləri qazaraq dəfn olunan şəxslərin qızıl dişlərini oğurlayan 3 nəfərdən ibarət dəstə saxlanılıb. İlkin dindirilmə zamanı onlar törətdikləri əməli etiraf ediblər. Araşdırmalarla məlum olub ki, onlar gündüz saatlarında rayonun Arbatan kənd qəbristanlığında gələrək, dəstə üzvlərindən birinin bibisinin məzarını qazıb və onun iki qızıl dişini çıxarıblar. Gecə saatlarında isə dəstə üzvləri rayonun Kürqaraqaşlı kənd qəbristanlığında dəfn olunan şəxsin 4 qızıl dişini götürüblər. Rayonu tərk edəndən sonra onlar qızıl dişləri sataraq pulları öz aralarında bölüblər. Saxlanılan zaman onlardan ikisində narkotik maddə olan heroin aşkarlanaraq götürülüb. Faktla bağlı cinayət işi açılıb. Saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Şirvanda polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri zamanı bir neçə rayon və şəhər sakinini aldadaraq xeyli miqdarda pullarını mənimsəyən şəxs saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, o 25 nəfərin etibarından sui-istifadə edərək onlara xəstəlik və əlillik təqaüdləri düzəldəcəyi, eləcə də dayandırılmış təqaüdlərinin bərpa olunmasında köməkliklər göstərəcəyi barədə yalan vədlər verib. O zərər çəkənlərin ümumilikdə 70 min manatdan çox pulunu dələduzluq yolu ilə ələ keçirib. Faktla bağlı cinayət işi açılıb. Saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Nərimanov rayonunda bir qrup ailənin həyatı təhlükədədir. Buna səbəb evlərinin düz yaxınlığında tikinti işlərinin aparılmasıdır. Qarabağ küçəsi 42 ünvanında yaşayanların üzləşdiyi problem necə həll olunacaq? Əməkdaşımız Hürü Əliyevanın reportajını təqdim edirik. Sakinlərin nə gecəsi var, nə də gündüzü. Hər gün, hər saat bu səsləri eşitməyə məcburdular. Yaşadıqları binanın yaxınlığında tikinti işlərinin aparılması nə az, nə çox düz 60 ailənin rahatlığını pozur. Söhbət Nərmanov rayonu Qarabağ küçəsi 42 ünvanından gedir. Ailələr deyir ki, illərdir ki söz gedən binada yaşayırlar. Amma bina artıq istismar müddətini başa vurduğundan yaxınlıqdakı tikinti işi onların evlərini daha da qəzalı vəziyyətə salıb. 1901-ci ildə tikilən binadakı evlərdə artıq çatlarda yaranıb. Məsələ ilə bağlı dəfələrlə müraciət etsələr də onların şikayətinə baxan olmuyor. Biz evdə yaşaya bilmirik, qala bilmirik. Uşaqlar gecə ilə küçədə biz dururuq orada. Orada ağır texnika işləyir. Bugün evin 3-cü mərtəbədə böyük çat verib. Mənim evim sirkələnir. Uşaqlarım yata bilmir. Nə özümüz yata bilirik? Səs, küy, çat. Evimizdə çoxlu çatlar var. Yəni yaşamaq mümkün deyil bu evdə. Başa düşürsünüz. Onlar gecə də işləyirlər, gündüz də işləyirlər. Biz də insanıq, biz də yatmaq istəyirik, biz də şeyləmək istəyirik, rahatlığımız yoxdur. Mənim xəstə anam var, paraliz olduğunu. Məsəl üçün, ayaq üstə dura bilmir. Allah eləməsin, ev uçdu başına, onda mən neyəcəm? Qorxuruq, evdə yata bilmirik. Bilmirəm, uşağı harada yatızdırım. Deyirəm, ev uçar, çat verib evlər hamısı. Narahatıq. Köhnə evlərdir. Bir səhər yaşayırıq da, 35 il bir səhər yaşamışıq. İndi bu tikinti söküb qazır difarın dibin, hər yerdə çatlar əmələ gəlib. Sakinlərin şikayətini dinlədikdən sonra üz tutduq tikinti işini aparan şirkətə. Onlar məsələyə belə aydınlıq gətirdilər. İddia etdilər ki, tikinti işləri binadakı yeni çatlara səbəb ola bilməz. 15 günlük işimiz qalıb orada, 15 gündən sonra da qutaracaq. Yəni oradan ora çat verə bilməz. Onların evləri hardadır, bizim evimiz hardadır. Yəni, tikilən yerimiz hardadır. Oradan oraya necə çart verə bilər ki? Gündüz əgər yük maşınlarının çıxmağına icazə varsə, biz də gündüz daşıyaq. Bu gecə icazə var ki, gecə də daşıyırıq da. Başqa nəyə bilərik ki? Yəni, bizdə olan bir şey deyil. Uzağı ay yarım, azada qutaracaq inşallah. Nərimanov rayon mənzil kommunal təsərrüfat birliyindən bildirdilər ki, sözgedən ərazidə aparılan tikinti işinə Şəhər Salma və Arxitektura Komitəsi tərəfindən icazə alınıb. Digər məsələyə gəldikdə isə sakinlərin yaşadığı 122 yaşlı bina istismar müddətini başa vurmuş tikillər siyasındadır. Lakin qanuna uyğun olaraq şirkətin Şəhər Salma və Arxitektura Komitəsinə müraciət etməsi lazımdır. Lakin hələlik belə bir müraciət olmayıb. Deməli, sakinlər bu problemlərinin həllinin tapılması üçün hələ bir müddətlə gözləməli olacaq. Hürü Əliyeva, Sərxan Daşdəmirov, İTV Xəbər. Daşınmaz əmlakın sığortalanması ilə bağlı artıq bir neçə həftədir ki evlərə bildirişlər göndərilir. Bildirişi gətirənlərin sözlərinə görə əmlaklarını sığortalamayan şəxslər cərimə olunacaqlar. Bəs bu nə dərəcədə doğrudur? Sualı əməkdaşımız Səbinə Şükürova cavab axtarıb.
Ən çox yaranan suallardan biri sığortanın məbləğindən bağlıdır. Yaşayış yerindən və sahəsindən asılı olaraq bu məbləğ dəyişirmi? Bakı şəhəri üzrə daşınmaz əmlakın icbari sığortası 50 manat təşkil edir, sığorta məbləği isə 25 min manat məbləğindədir. Burada sizin əmlakınızın neçə kvadrat metr, neçə deməli, otaq sayından asılı olmayaraq sığorta haqqı qanunvericilə müəyyən olunur və standart da 50 manatdır. Gəncə, Sumqayıt və Naxçıvan şəhərlərində sığorta haqqı 40 manat olmaqla sığorta məbləği 20 min manat təşkil edir. Digər rayon və şəhərlərdə sığorta haqqı 30 manat, sığorta məbləği isə 15 min manat təşkil edir. Yaxşı, bunu başa düşdük. Bəs bizə gələn bildirişlər necə? Biz ödənişi onu gətirən şəxslərə verə bilərikmi? Düzdür, bunun kimi qanunvericilikdə olan dəyişikliklərdən bəzi şəxslər sui-istifadə etməyə çalışırlar, müxtəlif elanlar, bildirişlər göndərirlər, elanlar yerləşdirirlər ki, cərimə tətbiq olunacaq. Bazar açıqdır, hər bir vətəndaş öz əmlakını müxtəlif olaraq çıxarışlı təmin olmuş əmlakını istənilən formada olan sığortalaya bilər. Bura həm fiziki şəxslər aiddir, həm hüquqi şəxslər aiddir. Cərmələrin nə vaxt tətbiq olunacağına gəlincə, bu barədə məlumat hələlik yoxdur. Görünən odur ki, bəzi sığorta şirkətləri insanların cərimə ediləcəyi barədə məlumat yaymaqla sığortaçıların sayını artırmaq istəyirlər. Əmlakın çıxarışı varsa, belə olduğu təqdirdə əmlakınızı sığorta etdirməlisiniz. Bu, artıq bir mükəlləfiyyət yaradır, yəni siz sığortalı olmalısınız. Eyni zamanda qəzalı vəziyyətdə olan əmlakların sığortalanması nəzərdə tutulmur. Sökünməsi nəzərdə tutulan əmlakların sığortalanması nəzərdə tutulmur və öz başına tikililər deməli, sığortalanması nəzərdə tutulmayan əmlaklar siyahısındadır. Beləliklə, daşınmaz əmlakın sığortası bir çox hallarda yanğından və digər bu kimi fors major hallar olduqda əmlak sahibinin dadına çatacaq. Səbinə Şükürova, Zaurağ Amir Ceyhun Hüseynli, İTV Xəbər. Son illər fermerlərin xaricdən gətirilən süfrə üzüm sortlarına marağı artıb. Bunun nəticəsi olaraq məhsuldarlıq çoxalsa da, ənənəvi yerli sortlar getdikcə azalır. Səbəbini sıradakı sujetdən biləcəksiniz. Üzümçülük gəlirli sahə olduğundan hər il bağlar genişləndirilir, yeni şitillər əkilir, yüksək məhsuldarlıq əldə edilir. Diqqət çəkən məqam odur ki, fermerlər yerli sortlardan daha çox xarici növlərə üstünlük verirlər. Bunun səbəbi isə yüksək məhsuldarlıq ilə seçilən xarici sortların üzüm bağlarında öz effektini verməsidir. Təxminən xarici sortlardan 1 hektardan 18-20 ton məhsul götürülür, yerli sortlardan isə 14-15 tona qədər məhsul götürmək olur. Fermerlər deyir, ixraz üçün tələbat da elə xarici üzüm sortlarınadır. Bu dəqiqə xarici sortlar, məsələn, merlot qara üzümdür. Məhsullar üzümdür, satışa yaxşı gedir, Rusiyada yaxşı satılırdı, hamı ona gedibdir. Bizim dədə-baba üzümlərimiz var idi, Bolqar idi, Muskat idi, şərəf zavodları var idi, cəmaat hamısı ondan eləyirdi, şərəf zavodlarımız götürürdü onu. Hal-hazırda şərəf zavodlarımız yoxdur deyin, hamı bu süfrə üzümlərinə qaçıbdır, həm də pul qazanmaq üçün də nə? Xarici sortların məhsuldar və gəlirli olmasına baxmayaraq, keyfiyyətinin yerli sortlardan üstün olmadığını düşünüb, ənənəvi növlərə üstünlük verənlər də az deyil. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailov İTV Xəbərin 12 buraxılışı ilə davam edir. Aydın, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.